Burada t-nin müxtəlif qiymətlərindən təyin olunan funksiya verilib. Belə ki, t kiçik bərabərdir mənfi 10 olduqda, birinci ifadəyə t mənfi 10 və mənfi 2-nin arasında olduqda, funksiyanın qiyməti ikinci ifadəyə və t böyük bərabərdir mənfi 2 olduqda, üçüncü ifadəyə bərabərdir. Verilənlərə əsasən, t mənfi 10 olduqda, funksiyanın nəyə bərabər olduğunu hesablayın. Əgər t mənfi 10-a bərabər və ya 10-dan kiçikdirsə, birinci ifadədən istifadə etməliyik. İşarələdiyimiz ifadəyə baxaq. F mənfi 10-a bərabərdir. Birinci ifadədə t-ləri mənfi 10 ilə əvəz edəcəyik. Deməli, t-nin kvadratı və ya mənfi 10-un kvadratı çıxılsın 5 vurulsun t, bunu bərabər işarəsinin qarşısında yazaq. Mənfi 10-un kvadratı çıxılsın 5 vurulsun mənfi 10. Mənfi 10-un kvadratı 100 edir. Çıxılsın 5 vurulsun mənfi 10. Yəni, çıxılsın mənfi 50, bu isə üstə gəl 50 olacaq. Cəmi 150 edir. F 10 bərabərdir 150. Başqa nümunəyə baxaq. Burada bizdən H mənfi 3-ün qiyməti soruşulur. Belə sual qoyaq. H mənfi 3 olduqda aşağıdakı hansı ifadədən istifadə edəcəyik? Birinci ifadə H-ın mənfi sonsuzluqdan 0-da daxil olmaqla olan qiymətlərini əhatə edir. Mənfi 3 də mənfi sonsuzluq və 0 arasında olduğu üçün elə birinci ifadədən istifadə etməliyik. Əgər x müsbət 3 olsaydı, ikinci ifadədən müsbət 30 olsaydı, sonuncudan istifadə edəcəkdik. Birinci ifadəyə qayıtsaq, mənfi 3-ü ifadədə x-in yerinə yazmalıyıq, yəni 3-ü kuba yüksəltməliyik. Gəlin yazaq. H mənfi 3 bərabərdir mənfi 3-ün kubu, bu isə bərabərdir mənfi 27. Cavabı tapdıq. Beləliklə, verilən ifadələrdən yalnız birindən istifadə etdik, digərlərinə ehtiyac qalmadı. Son bir nümunəyə də baxaq. Bu, digərlərindən fərqli bir nümunədir. Sağda jx funksiyasının qrafiki verilib. Funksiyanın başlanğıcı qrafikdə göründüyü kimi mənfi 9-dan başlayır və mərtəbəli şəkildə dəyişir. Verilmiş ifadələri uyğun qiymətlərdə uyğunlaşdırmalıyıq. J mənfi 3.10.1 olduqda, mənfi 3.10.1 x oxu üzərində buradadır. J-nin həmin hissədəki qiyməti 3-ə bərabərdir. Doğru cavabı qeyd edək. J 3.999-un qiyməti isə demək olar ki, 4-dür. X 4-ə bərabər olduqda, qrafik ordinat oxunda 7-ni göstərir. Doğru cavabın dairəsini rəngləyək. J 4.100.001 J 4 bərabərdir 7-yə. Lakin X-in aldığı qiymət 4-dən böyük olduqda, yəni J 4.10.001 olduqda, cavab 4 deyil, mənfi 3 olacaq. Doğru cavabı qeyd etməyi unutmayaq. Bəs bunu necə tapdıq? Funksiyaya diqqətlə baxsaq, bəzi dairələrin içinin boş, bəzilərinin isə dolu olduğunu görərik. J 4.10.001 nümunəsindəki kimi içi dolu dairə olduğu üçün x-in qiyməti 4-ü keçdikdən sonra funksiyanın qiyməti dəyişir və mənfi 3 olur. Gəlin indi J 9 olduqda cavabı tapaq. X 9 olduqda aşağıya baxaq. İlk baxışdan cavabın mənfi 3 olduğunu deyə bilərik. Ancaq fikir versək, X 9 olduqda qrafikdə həmin nöqtənin içi boş görünür. Deməli, bu onu göstərir ki, x 9-a bərabər olduqda funksiya təyin olunmayıb. Bu səbəbdən cavab olaraq sonuncunu işarələyirik.